1 oktyabr beynəlxalq musiqi günüdür. Musiqi yer üzündə min illərdir mövcud olan bəşəriyyətin ən böyük ixtirasıdır. Bu unikal mədəniyyət dili insanların özünü ifadəsinin ayrılmaz hissəsidir. Müxtəlif xalqların mədəni ənənələrini və adətlərini özündə əks etdirir. Beynəlxalq Musiqi Günü UNESCO-nun nəzdindəki Beynəlxalq Musiqi Şurasının təşəbbüsü ilə 1973-cü ildə Lozanna'da təsis edilib və 15-ci Baş Assambleyanın qərarı ilə 1975-ci ildən başlayaraq bütün dünyada qeyd olunur. Bəşəriyyətin musiqi ilə tanışlığı çox qədim dövrlərdən başlayıb. Afrika mağaralarında aşkar edilmiş qayaüstü rəsimlərdə əlində musiqi aləti tutmuş insanlar təsvir edilib. 2000-ci ildə isə Çin arxeoloqları 2000 illik tarixi olan musiqi alətləri muzeyini aşkara çıxarıblar. Azərbaycanda da musiqinin tarixi çox qədimlərə gedib çıxır. Qobustandakı qaval daş-daş dövründə yaşamış insanların istifadə etdikləri musiqi alətidir. Qobustan qayalarında Azərbaycanın yallı rəqs səhnələri təsvir olunub. Beynəlxalq Musiqi Gününün təsis edilməsinin məqsədi müxtəlif xalqlar arasında mədəni mübadilə, yaxınlaşma və dostluq, mədəniyyətlərin qarşılıqlı zənginləşdirilməsi, fərqli icmaların estetik dəyərlərinə qarşılıqlı hörmət, sülh və dostluq ideallarının həyata keçirilməsidir. Hər il oktyabrın 1-də bütün ölkələrdə gözəl musiqiçilərin və incəsənət xadimlərin iştirakı ilə konsertlər keçirilir. Həmin gün dünya musiqi xəzinəsinin qeyri-adi, bənzərsiz inciləri ifa edilir.